Akinatyon. Ha, Pagination. yok onu elemem canım. Bu da yandı. Yakşı. Niye elemem sen? Baktın çakmayayım Bağlayıram ona kamera. göre. Aha bilmemiş ama ümumiyyətlə qəti baxmamışam ona. Niye bakmamışsın? Vakti göre. Player'i təsəvvürə gətir ki, işdə eləmişəm, 5 dəqiqə bundan qabaq çıxmışam işdən. 1 saat deyil, 10 saat işdə də girincə olmuş. Sen Player'i geçen də ders çatdırır. demedin, hazırda player Geçen ders ilemiş qurtarmışdı. Prosto 1-2 dənə şeyləri ha. Şey, qalmışdı. makinlik sen. Bir dakika. Müşteri de öyle ya sensin, bize makinlik Kardeş deyirəm eləmişəm, kurtarmışım, gir yoxla bax da lan tabi. Böyle. Əsəbləşmirsin. İkinci şikayet edilsen ki, mən eləmişdim tapışlığı, niye dersi tərkifine saldınız? Düz deyirəm de sizə ders keçəməmişim. İndi deysen 5 dakika evvel kurtarmışam. Əlavələrim var. Aha, Eşat. Tamam Eşat. Tamam. Neyse gel. Haradasın? Ryan İsmi öldü. Eşat. Ha, mövzu İsmi Eşat. olarak mövzu olarak axırıncı dərslərdə iştirak edə bilmirdim. Yani bunu səssiz şəkildə deyə bilmirəm, səbəbini deyim də. Evdə Wi-Fi yoxdur. Yani hal-hazırda da aydın məsələdir, yani qonşu. Dərslərə indi birinci gün inşallah aktivləşməlidir internet. Yavaş-yavaş çatdıracağım. Ola bilsin ki, o sertifikat məsələsində mən çatdıra bilməyim. Ama sonra kimi tapşırıqlar göndereceğim ne yani. Ama bitirsem onu da o mövzuları danışarım. Bir de əlavə mənim problemim vardı. Onu soruş kurtarıydım. Ne problemi? Neyse dedim bana. MySQL? Ha? Sor, sor, sor. Yaxşı. Soram, Emin. Ha. Eləmişəm deməli, audionu tam eləyə bilməmişəm, o şeyi eləyə bilməmişəm. Neyse, məndə alınmadı slider. Onu başa düşmədim. Nə qədər elədim, başa düşmədim. Pagination eləmişəm, onu mən də yaxşı eləmişəm. İndi baxarsınız, göndərmişəm sizə, yox mu istəyirsiniz? Baharım. Bir de ne var idi? Export. Export eylem sen. Normal. Yox, Alo. export eləmir. Vaxtım olmadı. Ümumiyyətlə o hamısını bu in eləmişəm. Eşidirsiniz məni? Eşdirin ya. Alo. Yaxşı. Yaxşı bildim. Gəlir Ha, səsim deyirəm gəlir. ümumiyyətlə hamısını bu in eləmişəm. Ha, vaxtım yəni. Vaxtım bu in olub ona görə yəni. Bu ev əşyalarına bağlı xüsusi dərsimiz olacaq, Səxavə. Evet, slider. Ha, bir görün. Bugün. Tural, bəs sən? Mən exportları elədim. Elədim deyəndə ki, Excel elədim normal style nazarından. MPDF-i mən nə qədər elədim, kompozitor nazarından nə qədər ustanov verədim, düz əməlli ustanov olmaz ki, mən ustad edim. Başqa verirlərdi, heç hansısa fayl tapmır. Ben orada gösterdim axı, mende de verirdi aşka. Ora axıncı versiyanı yüklüyor. Axıncı versiyayla example düz gelmir. Namespace orada düz değil. Axıncı versiya... Example'da iki tane verir namespace'de. MPDF slash MPDF. Ama sonuncu versiyada on root namespace'de. Bir tane MPDF yazmak kifayetti. Videoya bak. Şeydi, bir de mende Window Focus yoktu vapşı. Ha, Composer'dan yükleyende vendor otomatik. Yo, yaratmanın değil. Composer'dan onu yükleyende vendor özü otomatik onu yüklüyor. Composer'ı işledim. Composer'ı başı CMD ile işleyende PHP komandasını tanımadı. Sonra birbaşa adi program kimi yükledim Composer'ı. Ondan sonra CMD ile Composer'dan şeyi require MPDF'i. Ama Serap'ın o vendor Sende düşmedi. kamp diyor sende ha. Aha. Peki başka da. Kampın içine girersen orada kampın özünün PHP papkası var içinde. Bu PHP papkasının içinde PHP exe var. Oraya kadar gir. O papkaya kadar gir. Şimdi o Composer'ın kodları ki var ya verir orada PHP sonra command gelir. Hemen kodu o papkanın içinde bir tane run ile işlemelidir. Ya CMD'den çekeceğim o papkaya. Ha, CMD'den hemen o PHP exe olan papkaya geçersen
O kodu o papkanın içində run edəcəksən. Yaxşı. Sonra bir də sualım qaldı praktikliyi baxımından. Prinsipi PDF-i də qurmuşdum. Qalmışdı ki, onu şey eləmək, sadəcə afterload-u qoşub run eləmək. Sual nədir? Praktikliyi baxımından mənə çatmadı ki. Məsələn, bizdə səhifə var. Səhifəni PDF-ə şey çap eləmək istəyirik. Hazır, nə bilim, şeylə, PHP-də olan səhifədir də. Aha. Biz o səhifəni necə bir elementə mənimsədək ki, o elementi sonra şeyə PDF-ə verək. Məsələn, yazmışdıq olan. orada HTML bərabərdir. Bütün səhifənin elementləri, style-ın azadından. Neyini həmin səhifəni get contentlə verək şeyə, ha, file get content. Əgər PHP-dirsə, onun içində məsələn MySQL-dan nəsə məlumat gəlirsə, onda file get content eləsək, o PHP kodları PDF-ə çıxardacaq. Çıxardacaq da o formada versək. Ha, PHP kodları çıxardacaq. Aha, MySQL-dakı məlumat yox, PHP kodları çıxardacaq. Aha. File get content HTML. Browser-dan götürmür bu yəni şeyi. Browser-dan oxuyur axı. Yox, axır siz ona linki necə versəz elə, əgər məsələn http localhost/index.php versəz, onun browser-dakı kimi oxuyacaq. Amma prosto papkadakı index.php-ni oxutmaq istəsən file get content-lə. O gedəcək index.php-nin contentini oxuyacaq, onun da contenti php-dir. Belə bil, əgər ünvan verirəm. Ha, baxam. Əgər mən ona ünvan verirəmsə kontent, o onu gedir Google kimi browserdan açır, geri qayıdan cavabı götürür mənim üçün. Əgər mən prosto index.php verirəmsə, o girir serverdə həmin faylı oxuyur. Serverdən də oxuyursa, onun içindəki PHP kodları zaten hamısı gedəcək. Sonra audio-nu elədim, linkini atmışam bu chat hissəsinə. Magnetofon gəlmişəm, içində diskatanda... İçinə diskatanda şey edir. Pagination-dakı gördüm, heç kim eləmir, mən də eləmədim. Sən nə bilirdin, heç kim eləmir? Pagination açığı məndə sipariş vardı. Oraya yığanda fərqli üçünlə yığmışdım. Səsim gəlir. Aha. Mən sadəcə çatdırmadım vaxt olaraq. Cavid mənə onun klasını göndərdi, açığı deyim də, ki, ən optimal üsulu budur. O klasdan sonra tapışırıq gəldi, ona görə mən göndərmədim. Bir dənə pagination-da mənə səhvlərimi deyərsiniz. İndi keçir, ilə bilmir, hamıya. Yox, birinci Əfqandan başlayaq. Əfqan göstər də, nə inəmişsən, kodlarına da baxaq, vizual da baxaq, nə qalıb suallarına da baxaq. Sonra keçək növbəti. Ekran gəldi mi əlim? Hələ yox. Aha. Export. Excel PDF. Excel bunlara baxmışdı o DS Export'a. Bir dənə orada tapşırıb nə idi? O, ilk üç dənə fərqli ki, necə oradakı var, belə də çıxsın. Demişdiniz. Bir də ki, sən bu Errorin eləni demişdiniz ki, o tam Errorin eləni də, yəni belə seçə olmaz. Hə, sən funksiyalarını eləmişdin. Ha, Errorin elədin? Hə, Errorin yığdım, belə seçək. Baxın, bir o başlıq hissələri, bir də ki, hansı ki mən exporta çıxardım. Amma o iki dənə key birləşdirə bilərdim. Bu ikisini elədim. Mənim elədim, dövr çox getdi, onu 4 dəfə dövr getdi. Mən masivi deyirəm, masivi deyirəm. Table masivi var. Onun içinə xeydə ayrı yazmışsan, datanı ayrı yazmışsan, onları birləşdirə bilərdin. Məsələn, datanı xeydə salardın, tutaq ki, K-yə, datanı da onları da ki, verə bilərdin, elə bir şey edə bilərdin, ya da tərsinə. Başa düşdüm. Bir də onların içə style-lardır, ona vermişəm. Bir dəqiqə, baxın, nə inəmişsən, table-ı foruc eləyib, xeydlərin salıb, yox, qalq yuxarı. Burada. Hanı? Hə, table-ı xeydə foruc eləyirsən, çalırsan, sonramdakı data, hesabat info. Hesabat info nədir? Hesabat, hesabat nədir? Hesabat, buradakı query-dir. Bəla, sən. Düz. Sonra da mən bu şeylə vermişəm. Bu style-la vermişəm. Hə, massivdir, massivi yox, sonra style verəcək, problem yox. Başqa nə tapışırıq idi? Sonra pagination. PDF,
Eyni şey PDF eləməyəm. Bunların kodları necə eləmişsən? Ayrı-ayrı fayllarda yoxsa? Bərmə, ayrı-ayrı fayllarda. Export ayrı. Bu da exportun, PDF-in exportun adı. Starlarda ayrı səhifələrdə, CSS faylında. Onu çağırıb oradan filan. Yaxşı, belə bir sual. Səndə o sistemdə, hesabat sistemində login parol var? Yoxsa kim istədi ora girə bilir? Xeyr, login parol yoxdur. Yoxdur. Orada login parol olsaydı, bu export PDF-də onu necə yoxlayacaqdın? Login parol olsaydı, hesabatı mənim. Tutaq ki, səndə o vizual var, browser. Ora o hesabatı görmək üçün, məsələn, vizual olaraq, o bura girmək üçün adın login parol yazıb girməlidir. Bura normal login parolu bağlıdır. Amma o Excel-a ki vurur, o gedir başqa fayla. Başqa fayla onu export edir, sənə qaytarır Excel faylı. Sən onu login parola necə bağlayardın? Yəni, kimsə əgər login olmayıbsa, Excel-i yükləyə bilməsin. Hesabatı götürənməsin. Mən ümumiyyətlə, necə ki, istifadəçilər yoxdur mənim. İstifadəçilərin qabağında, deyil idi, onun user ID, yəni, başqa bir səhifə olardı. Orada user ID olardı. Bir də hər hərəni istifadəçilərin parola olardı. Birinci oyunu götürməkdir. Sev şəhəri səhifəsini girirsə, məlum. Session-ın ID yaradardı. Əgər session-da, həmin səhifə gələndə session-ın əgər ID varsa, ay, o proses üçün yoxdursa... Əgər sessiya yoxdursa, exit verirsən, çıxır üçün. Aynen, çıxır. Prostomu sorulmaq. Okey. Bir də ki, yəni, sessiya oldu, olmadı. Şey, o hesabat PHP-də şeylə göndərmir ora. Onu yoxlaya bilər ki, həmin şey gəlir, gəlmir. Gəlmir, sonra da birbaşa girə bilməyəcək də. Yox, niyə ki? Nəyə, postu, yoxsa geti? Hansısa şeydə bir yoxlanan token olsun. Yox, hələnçiyi heç vaxt düzgün nə oldu? Nə düzgün oldu heç? Sənə də bir çəkvi eləyəm. Mən göndərə bilirəm də. Necə göndərsiz ki? Getdi də. İstəyir get olsun, istəyir post olsun. Hamısı istifadəçi tərəfindən gəlir. Mən onu manipülasiya edə bilirəm. Demək istifadəçi bilmirəm anlar. Onun harda saxlayasan ki? Onu necə yoxlayasın? Token deyir. Bir yox token deyir. O tokeni biri bilsə, şu da hamı girə biləcək. Düz böyük haqqda. Login parol varsa, elə login parola bağlayaq da. Token niyə qoyulur? Şeyhsiyyə, əgər adam login olubsa, şöp bir səhifəyə girə bilər, dostluğu var. Token olsun, ziyanı yoxdur. Token əlavə bir imkan kimi yaxşıdır. Tokeni nə üçün istifadə edirlər? Bu, bir dənə vacib məsələni deyim. Ciddi məsələdir, ya, hamı qulaq asın. Bu, delete düyməsi var. Misal üçün, bu delete-ə biz URL veririk, get-lə. Gedir, məsələn, bu faylın adı tables.şəhər.php-dir. Ora göndərə tables.şəhər.php sual delete bərabərdir 5. O 5, məsələn, Rusiya ölkəsinin ID-sidir. Ora delete bərabərdir 5 göndərəndə o gedir Rusiyanı siləcək. Düzdür, getləndir. Yəni, delete funksiyası getləndir. İndi mən özümdən bir dənə link hazırlayıram. Eyni bu URL-ı verirəm. Ya ardına da qoyuram delete bərabərdir 15 misal üçün. 15 dəki tutaq ki, gəlir Azərbaycan. O linki... Özümdə bir dənə HTML səhifə yaradıram, linki verirəm şəklə. Şəklində display-in non edirəm, heç kim görmür. Misal üçün də. Sonra öz HTML səhifəmi göndərirəm Əfqana. Əfqan mənim HTML səhifəmə girən kimi o link xoda düşür və buradan Azərbaycan silinir. Getdim. Əfqan heç xəbəri. Hə, Əfqan heç xəbəri yoxdur. Əfqan prosto mən göndərdiyim səhifəni açır. Mən göndərdiyim səhifədə bir dənə şəkil var. O şəklin də URL-ı gəlir, bu Azərbaycanı silir. URL yüklənir, Azərbaycan silindi. O klik eləməsə URL necə işləyə bilər ki? Şəkildə axı. Səhifə HTML yüklənən kimi şəkil download olur. Şəklin də linki bu Azərbaycanı silən linkdir.
Bizdeyin HTML açılan kimi Azərbaycan silindi. Hop getdi. Afqan sistemə girir, Azərbaycan yoxdur. Hamını silindim. Şimdi silib gəl tam. Məsəl üçün sizin bank akkauntunuz var. Oradan pul köçürməsində token qoyulmayıb. Bəli. Və siz mənim saytımdan istifadə edirsiniz. Həm də öz bank akkauntunuzda login olmuşsunuz. Yəni browserdə aktivdir. Mən sizin mənim saytımda olan fəaliyyətinizin liboy birinə bir dənə link qoşuram. Siz öz ID-nizlə elə bir girmiş olaraq həmin şeyi icra edirsiniz. İkinci məsələ. İndi əgər misal üçün təsəvvür edin, Facebook-da parol dəyişmə imkanı var. Əgər biz ora o bizdən istəyir ki, məsələn, yeni parol daxil elə, sonra parolun təkrarını daxil elə. Mən submit vuranda o yeni parolu bir də parolun təkrarını getnə göndərsə, mən liboy adamın parolunu dəyişə bilərəm Facebook-da. Ona bir dənə link göndərəcəm. Özümün HTML səhifəmdir. O HTML səhifəyə bir dənə display-in on olan şəkil qoyacam. O şəklin URL-ında həmin o parol dəyişən URL-ı qoyacam. Afqan o səhifəni açanda onu da şəkli görmür. Şəkil altdan-altdan yüklənəcək. Şəkil yüklənən kimi link aktiv olacaq. Browser o linkə daxil olacaq. Linkə daxil oldu. Ora mən qoyduğum, məsələn, 1-2-3-4-5 parol qoyuram. Şö, Facebook onu dəyişdi. Şö, Afqanın profili məndə olacaq. Ona görə birinci növbədə elə şeyləri postla eləyirlər. O tipli, məsələn, deleti düzdür, postla eləmirlər. Postla da eləyə bilərsən deleti. Amma bu cür şeylərə, bu tipli əməliyyatlara token qoyurlar. Onun qarşısını almaq üçün. Token də nədir? Tokeni generasiya eləyirlər. Random, məsələn, MD5 bir dənə, liboy bir dənə, random nəsə string generasiya eləyirlər. Onu saxlayırlar sesiyada və ya bazada, fərqi yoxdur. Sonra onu getlə göndərirlər. Məsələn, delete bərabərdir 5, and token bərabərdir o random string. Sonra qayıdan müraciətdə öcək, o random stringi yoxlayırlar sesiyayla. Doğrudan da gələn random string sesiyada varsa, onu da silir. Biraz qəlizdir, amma düşünərsiniz, biraz məntiqi tutursaq, ya, getdi. Yaxşı, mövzumuz o deyildi, prosto maraq üçün dedim. Biləsiniz, belə şeylər olur. Yəni, gələcək üçün ehtiyatlı olasınız. Yəni, söz soruşa bilərəm, dəxt edin, mən sizinlə bağlı. Soruş. Bu, yəni, link atım, çatar. MySQL-lə bağlıdır? Hə, birlə, bu verilə bağlıdır. Link attım zaten. Orada linka girən kimi onsuz inputlar görsənirdə nömrə axtarışıdır. Bir prefiksi 7 dənə də nömrə yazmaq üçün input nəyəm var. Mən onları sonda birləşdirirəm. Məsələn, nömrə dəyişən, hamısını birləşdirir, bir dənə nömrə dəyişənini verirəm. Sonra MySQL-da Sonra MySQL-da V-yə kuverdədə, V-yə bərabər götürürəm, çap eləyirəm nömrəyənin nömrəyinə. İndi belə bir şey ağzıma gəldi ki, məsələn, burada nömrələri bir çoxun boş qoyuram, iki dənə nömrə yazıram. İkinci, üçüncü inputa 54 yazıram, məsələn. Bunu da axtarışın like-lə eləyirəm, məsələn üçün V-yə filan yerdən, like, filan şey, filan şey. Bunu necə yazım ki, alınmayacaq axı, belə bir şey. Faizləri yazsam hər kisindən, hər iki tərəfindən. Başlanğıcı axtarmayacaq, sözün ortalarında da olanı da axtaracaq. Faizi başdan silsəm, ancaq başlıqda axtaracaq. Yəni, məntiqi tutamadım. Məcburam ki, hər birinin ayrı şeyə yığım. Bax, MySQL-ın like-ında belə bir dənə... Birinci növbədə, yəni o komandanı bilməsən də məntiqlə bir şey eləyə bilərdim. Misal üçün, bu nömrənin 7 dənə nömrəsi var, 7-sini də ayrı-ayrı üstündə save eləyə bilərdin. Elə fikirləşirəm, qısa yolunu axtarıram, amma biraz problem. Yəni, birinci variant odur, 7-sini də ayrı-ayrı üstündə saxlayardın, sonra yoxlayanda, məsələn, 3-cü, 4-cü nömrəni yazıbsa, 5, 6. Sən yoxlayardın, nömrə 4 bərabərdir 5, nömrə 5 bərabərdir 6 olanı çıxardı. Yəni, like əvəzində konkret yoxlama qoyardın. Birinci variant odur, ikinci variant isə, Like-ın özündə faizlərlə yanaşı altdan xət eləmək imkanı var. Altdan xət o deməkdir ki, burada nəsə olacaq. Liboy bir dənə nəsə simvol var. Məsələn, 7 dənə altdan xət qoysan, o deməkdir ki, 7 simvoldur. Bir dənə A hərfi, bir dənə altdan xət, bir dənə faiz qoysan, o deməkdir ki, mənası yoxdur. Və belə yaza bilərik. Faiz,
A hərfi altdan xətt. Bu o deməkdir ki, axırdan ikinci hərf A-dır. A-dan sonra bir dənə də nəsə gəlir, qutarır. Necə? Altdan xətt o deməkdir ki, bu, burada bu altdan xəttin yerində nəsə var da, simvol var nəsə. Maçın nöqtəsi. O qədər də simvol var da, yəni tura üzrürsə. Ha. Məsələn, 1 yazsan, 6 dənə altdan xətt qoysan, o deməkdir ki, 1 ilə başlayır, sonra da 6 dənə rəqəm olacaq nəsə. 1 yazsan, altdan xətt qoysan, 1 yazsan, sonra 4 dənə altdan xətt qoysan, 1-ci, 3-cü 1-dir, qalanları altdan xəttdir. Elə bil, burada nəyi doldurubsa onun rəqəmini göndər, qalanların, boş olanların yerinə altdan xətt göndər. Layka. Başa düşmədin? Başa düşdüm, başa düşdüm. Hə. O pre maçdakı şey, regexdəki nöqtə kimi də. Hə. Elə bir şey. Ayrı-ayrı struktura yığma biraz problem yaradacaqdı, çünki orada bəzi yox, nə problem yaradı ki, sonra birləşdirirsən, konkat eləyirsən, eyni şey. Yox, onu gördüm mən. İndi yığmışam, hamısını funksiya halına salmışam, gələ funksiyalarını oynayıb dəyişik verdim hamısını. Hı. Önce de soruşurdum ki, kısa yolu varsa konkret edelim. Çok sağ ol. Yani MS SQL'da budur, yani böyle ihtimal MySQL'da da olacak. Sorun. Eşit başka öbürü tapşırılar neydi? Pagination. Elə mi sen yoksa? Pagination ilə gönderdiğim şeyde var. Bir tane istersen gözdə inşaat, mən çaşdırdım yəni, qoy əfqan yox, ya növbə ondadır. Sənə növbə çatanda baxalım. Lan mikro məndə də hələ, yoxsa? Hə, hə, hə. Pagination, budur o? Yoxsa bu data table-dır? Yox, mən, pagination. Bu nədir? Data table-dır, yoxsa PHP-dir? Yox, mən PHP, PHP. Ayaqsın. Əqiq? Hələ. Nə qədər şey işləyir? Mən olmam işləyir. Problem biz nə etməliyim? Nə? Problem yoxdur əslində. Rəqəmləri. Var, var, rəqəmləri. 7, 8, 9, 10, 20 belə getməsində. Bir də onları şey eləmək. End ilə start deyilər, onları qoymaq. Bir odur. Hə, o səhifələr çox uzanmasın. Maksimum 5 dənə olsun. İkinci məsələ də ki, orada sıra nömrələri düzgünləmir. Sıra nömrələri eyni qalır. Birdən başlayıram ki. 5-ci səhifədə də bir dənə başlayıb. Necə eləyəsən onu? Necə eləyəsən onu? Heç nə işinə vuracaq 5-ə. Onunla başlayacaq. Yəni o, pagination nə edirəm elə? Necə? Küstür nə olacaq? Küstür nə olacaq? Heç vurulsun 5. Bir dəqiqə, bir dəqiqə. Daha səhv edəsən. Mən indi hal-hazırda bu səhv edəm. Şey, pagination səhv edəsən burada. İndi ikinci səhv edəm. İkinci səhv, üçüncü səhv, aysa. İki, burada necədən başlamalıdır? Burada 6-7-dən başlamalıdır. O necə hesab olunur? Bu öz ID-si var, bunu öz nömrəsindən vurmaq lazımdır. Ay, sağ ol. Söv, düşdür elə. Bu öz nömrəsindən vurmaq lazımdır. Sonra, o biri tapşırıq. Layer. Mənim yarım çıx qaldı, onu ilk nəşdə başladı. Ooo, düyəndi. Standartdır o, browser player-də yoxsa? Xeyr, panel-di. Yuxarıdakı. Hansı bunu demirsiniz əvvəl? Kontroller o hazır etsin. Bəli, o standartdır. Bu hayda elə geçsin də. Kontrolü yığışdır, çıxmasın baxışı. Slider qalır. Slider. Şey də, çubuq. Hə, bəli, bəli. Əsas məsələ. Hə, bəli. Ən çətini. Bəli, bəli. Yaxşı. Bu qaldı. İlyas, onda səndə bir dənə bu qaldı, bir də page-in eşim, düzdür. Məncə mən çıxdım ki, mən kələ də biləm, bax oradan. Mən, abi də keçəm, mən page-in eşinə şey deyil, mən bunu necə eləməli? Dediyim, hansı ki, məsələn, 20-30-40 yəni, səhifə artıq getməsin də. Hə, eləyəmiş, niyə fikirləş də biraz. O dəhşət çox məntiqli hissədir orada, orada. Biraz baş sınırlı lazımdır. Yaxşı. Bilək.
Turalsan Bak, göndermiş dedim ki. fikirleşmişsen ne sebep ki onunla Ha. bağlı? Mənim açığı, mənim şaşım bir startı onda end olmalıdır. Məsələn. Dedim, istən istiqamət alaram, sonra fikirləşəm dedim. Seçdiyin rəqəmin leftinə qoy, filan qədər, sağ rightına Prosto orada filan qədər standart. Ha, bir odur, amma orada şərtlər olacaq. Əgər lefti yoxdursa, leftdə olmayan qədəri righta plus eləməlisən. Məsələn, indi birinci səhifədə, yəni o kişi cəmi 5 olmalıdır, cəmi 5 dənə səhifə göstərməlidir. 2 sol, 2 sağ, bir dənə də ortada özüdür. Əgər solda heç nə yoxdursa, solda olmayan qədər sağa gəlsin. İndi məsələn, 1-dəsənsə, 4 dənə sağa gələcək. 2-dəsənsə, 1 sola, 3 sağa. 3-dəsənsə, 2 sola, 2 sağa. Başa düşdüm. Şərt olacaq orada. Afqanda yaxşı dizayner çıxarır, hər şey dizayner edir, geçin rəylər edir. Yaxşıdır da, sən gəlmişdir. Vaxtı da korunan işləmişdir. Mənim o gün tapam kimişdir. Ceyhun. Linki göndərmişsən, Tural. Baxar hələ. Növbə ilə gedəcək, ona baxaq. Allah, açıldı ekran. Ha. Eğer geçen defa bu Excel ile PDF eləmişdim. Word'un eləmi. Fəaliyyət elədin Ceyhun, o neydi? Sayfalama pagination. Baxdım, araşdırdım da baxıram. Öreceğim mi? Baxmayayım mı? Deyirsən özünü araşdır, sonra deyirsən yandırdım. Google'a ne yazmışsan bir tane bakayım. Pagination nedir? Nedir? Türk dilinde. Ben ancak Türk dilinde bakıyorum. Player'daki budur. Pagination nasıldır? Nasıl yapılır? Bakıyorum. İşte yer slider. Yer, yer. Ses geleceği sana. Yok. Sen kodda göre yazın. Slider işlemi ne yapıyorsun? Olur yok. Ne seçiyordun da mi? Kulağımız gitti. He? O da işleyir, o da işleyir hala. Ve o ne diyor soldaki? Mute edilir. Kodun solundaki ne diyor? Ceyhun kodu aldı bakıyor bize hiç mi? Ceyhun. Alo. Eştirem eştirem. O diye sen kod ver bana. Kompüter ses sağ ol. Sen buramı bir kompüteri. Telefonun da indi bu play pause hamsı iştir. Burada bir emele birin neye çatdıra bilmediğin sağa ver. Elə bir ki bu özüyle dala qabağı eləmək. Bu ona bir deyə çatdıram mədə. Slider. Bu kimi də səs kimi eləməyə. Yaxşı, süper. Qalan hamısı işləyir. Pagination. Sən dedin o ne işinə baxmamışam, indi baxıram elə, görüm nə olan şeydir o. Yaxşı. Soram, Elşad, nəsə var göstərməli? Bir də işləyir ha bu, playlisti də işləyir. Süper. Bir də mən Margo'ya vermişdim, eləməmişsiniz, fıradmışsınız. Hə, mahnısı. Səxavət o mahnının sözləri var idi, Margo'yu nə eləmək. Onda biz mexaniki yolla, əlimizlə mahnının sözünü əlavə eləməliyik, yoxsa nəsə skript var, özü onu yazıya çevirir. Yox, elə şey olar. Atırıb indi bu. Mesir biznesini çəkdirdi. İndiya mahnısını götürüb əlmə yazır mən orada. Hə də, adı prost orada Margo'ya olsun da, slide kimi geçsin, gəlsin. Ona var ki yazmam var ki, bir de koş oraya. Eliyerdin ha? Ne var? Valla o yadımdan çıkmıştı açığı, buna vakti atmamıştı. O yadına olsa er eliyip gönderirəm size Skype'a. Yaxşı. Eşad göstermeye nesi var? Bir tane pagination'da o da ki özüm yığdığım sürü işlemedim. Cavit verdiği sürü işlemedim. Nesi, onda hazır klasa bakmıyor. Emin. Ha, işlerim. Məndə bir dənə pagination-dır düzəməlli. O bursu da ki, adələsiz elədiyiniz kimi başlı şeydir də. Yəni, düzəməlli demə. Orada bir dənə bağlar çıxaracaq. Baxmısınız? Yox. Baxıram, deyil mi?
Bu neydi? Articles. Pagination'ın şeydi, işleyememiştim de göstereceğim. SQL'de, MySQL'de. Aha, baka. Ne var? Bakın atın bir tane. Bir tane atın. Devam edelim. Hazırdı, bakabilirsin. Ha, işte değil. İşleyir ha, yoxlamışam, normal işleyir yani, bunda inanmıyorum. Tüm səhvlər çıxır ona. Yani bütün ha, çıxır. Misal üçün mən belə eləmişəm, burada 5 dənə qoymuşam, səhifəm misal üçün 10 dənəli eləsəm, belə bir şey olacaq. Bir dənəli elə, baxın. Sonra belə olanda belə olacaq. Bir dənəli elə. Bir dəqiqə. Dondu yerləsəm də. Bir dənəli eləsəm belə olacaq. Dondu. Sən bir dəqiqə səbr elə, hərəkət eləmə. Açılsın sənin ekranın. Özün hərəkət elə, komutur elətdir. Başladı. Bu pagination'ı biz hazır şey istifadə eləməliyik, özümüz yazmalıyıq. Özümüz. Bir dənə budur da, bu strafdan götürmüşəm şu. Neyi? Bir vaxtdakın. Görmürsünüz ekranı? Data table'dır bu. Alıb, ekranım da. Ha, sən dizaynı götürmüşsən bu strafdan. Okey, yox. Bir dənə bunu götürmüşəm, yəni bağlı. Ben görmürəm sənin ekranını, bunu götürmüşəm. İndi görsün. Sən bir dənə ekranı bağla, təzədən aç. Görürsünüz işlədi. Yox. İnternetim güclüdür, amma onu yox. Dəqiqə. Ha, gəldi. Nə oldu elə? İlikdən bir şey. Ay da gəldi, mən də bağlandı təzən açdım. Görəndə deyərsiz. Gəlir, gəl, görürüm. Görsən. Sən bir dənə elə də. Bax, belə bir şey. Hər səhifədə bir məlumat çıxsın. Siz mənə ilişirsiniz, hacı, mən bilirəm nə istəyəcəksiniz indi məndən. Belə oldu. Bilirsən, amma eləməmsən. Hə, bilirəm nə edirsiniz. Yəni, bura işə gəlib çatdı. Arada nöqtələr olsun, onu deyirsiniz yəqin, 9-dan sonra 12-yə kimi. Amma fikirləşdiyim sonrası mənim, görmürsünüz, sizə göndərmişəm 6-ya qalmış, işdən çıxan vaxtı daha qutardım, onu göndərdim. Sən bir həftə işdə yatıb qalmışsan, hə? Mən ümumiyyətlə, ayın əvvəlində heç vaxtım o, bugün proses müdiriyyət saat yox idi, işdə onu görə işləyəm. Bezmədə mühasib işləməkdən, özdə mühasib də yox, xeyrək, qoy da mühasib köməkçisi. Mühasib köməkçisi Heç kimin köməkçisi deyiləm. Sonuna bir yerdə... Köməkçi də durursan, bezmədə, işləmək istəmirsən proqramı, istəyəmin? İstəyirəm, işimi atıb, işimi atıb da qalır. Niyə işimi atırsan, başqa işləri at, işindən də məşğul. Anam, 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 götürür mü əlbəttə? O pör... Gəlmək istəyirsən, tamam. Məllim, baxırsınız koduma, yoxsa hələ bəs eləyir belə. Yox, mən bunu gözləmirdim səndən əmin. Bu pör page limitdir, nədir? Nədir gözləmirdim? Mən səndən gözlürdüm nöqtələri də eləyəsən. Hə, elə. Vaxtım olmadı.
Belə bir dəqiqə nöqtələr fikirləşmiyorum. Nöqtələr elə belə məncə qoymaq olar. O şeylə eləmək, continue ilə eləmək olar. Yox. 9-dan sonra continue eləsin. Yox, yox, fikirləşərsən. Nəysə, onu sonra baxarım. Sonra, kodlarına bakmışsınız, dostum. Kodları qutar, bu, baxaq, yaxşı. Baxaq görək, nəsə qeyri-adi kod yazmışam orada. Yəni, bəzi şey var. Bir dəqiqə, sənə nə olur tapışırmı? Ha, sən hələ pagination-ı belə eləmişsən, ne? Sən player-in anı, emin. Player dedim də, yanlış eləmişsən. Göstərim player-də. Prosto player-də mənə bir dənə, bir dənə qəribə bir şey gəldi. Siz elədiyiniz kimi alınmadı. Bir, siz dediniz ki, birə kimidir. Amma məndə birdən yuxarıda gedir səs. O necə olur ki? Hə? Volum 0 ilə 1 arasından da. Verə bilərsən, amma 1-dir də, 100%-də. 2 dəfə. Yəni azalmır da. Niyə azalmır, bilmədim. Necə azalmır? Ona görə ki, sən maksimumu vermişsən ona. 1 vermişsən. 1 100%-dir, 0. 0 onda 5 versən 50% olacaq. Səs gəlir. Gəlir. Yox, gəlmir. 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 Bax, belə bir şeydir. Oy, niyə göstərmədim? Ərəb oldu, maalesef. Sən kontrol paneli aç ki, görsənsin. Nə dəyişilən hissələr. Bilmədim. Niyə belə oldu? Məndə burada. Nədir ki, o burada nə oldu? Yox. Bu nə error oldu? Deyir, heç bir şey göndərdim. Nə error oldu? Ha? Error nədir? Deyir ki, yoxdur da. Voice is not defined. Ha, koda bax görüm. Ha, buradan çıxartdım onları ona görə. Bir dəqiqə. Götürdüm, attım bura. Nə deyir? Yuxarıda idi. Attım aşağı üçün. Öndəki belə işlədi. Aa, indi nədir bu? Emin, sən buna 20-10 dəqiqədən artıq vaxt sərf eləməmişsən. Buna hə, az vaxt sərf elədim. Çünki slaydı əsas işləmək istəyirdim, onu da işləyə bilməzdim. Baxın, deməli belə, bax belə bir şey, bir, misal üçün bunu 2-3 dəfə vuranda, önce bu qapıda. Fikirləşərsən niyə elədi? Fikirləşərsən niyə elədi? Mənfiyə də gedir hələ, sıfırdan sonra da gedir. Yaxşı, baxarsam. Tural, baxaq. Silka vardı, özür dilerim, baxın seslerden. Sizdə sürət yaxşıdır. Səsi də gəlsin. Aç deyim sən. Verdim turalı. Yaxşı. Görsənir. Deməli bu playerimdir. Dizaynı süperdir. Görən. Mən backpack etmədim. Parıl durov nəyəm sən? Maqeta bağışına başlar oxumağa. Haa. Drag and drop. Volumla alırsan, verirsən. Bu da qabağa dala. Özünüzdə aç baxa bilərsin. Səs gəlmirsə. Dəhşət. Mənə marağım gəldi şəxsən. Mən o pislən yerin aslında mahlaya yığıb şey eləyəcəydim. Maqeta bunu şey eləyəcəydim, drag drop eləyəcəydim. Vaxt olmadı onun şeyinə. Dur, bir dənə baxın. Bugünkü dərsimizin elementidir o. İskini taxı özdə. Çox rəhmətlisin.
Aha, diski çıxartdım, yenə oxuyorum. Amma Deyirəm, trekking o şey eləməmişəm, o hissələr qalıb. Həm... Ha? Nə işləmir? Track move. Tracking necə işləmir? Səncə işləyir, diski tax sonra işlədi. Yo, hele yo. Diski mən taxıram, özü artsın da. Diski taxan kimi autoplay olur da, açır. Play olsun diye, ama track move ki var, o artsın da yavaş yavaş. Faizi artsın. Ha, artsın. Ya onu artmaqla şey eləməmişəm. Yəni live track eləmir. Prosta Bu kataloqa qabaq eləmək necə olur eləmək var onu. ama? O necə eləmək var? Onu şey get time eləyib şey eləmək olar da, şeyin time'ını götürüb o dəyişənə vermək lazım ki, o hərəkət eləsin. Necə? Get time bir dəfə götürəcəm, sonra nə oldu? Adi qaydada da. Nə vaxt get time götürüb bura verəsiz? Məsələn, diski taxdım, get time götürdüm, verdim bura, bonus da sıfırdı. Diski taxan kimi sıfırdı. Şey, Yəni onu şeye koyacaksan her saniye şey get time ilip vereceği bunu. Sağ ol. Get time out veriyorsun da. Ha. Başka nəsə qaldı? Kimdə su azad var nəsə? Ben bunu fikirləşmişim, normal nazirim, vaxt şey eləmədim ki, şey eləyim, oturum, Tamamlayın da, həm lehenin dizayn diskini eləyim, şey eləyim. Diskin de əvəzində orada disk olmayacaq, aslında mahalların adları olacaq, bir-bir atacaq, onu oxuyacaq. kasetler evinde, kaseti taktı bırak. Nalıydı yani. Kaset olan değil, PHP az uzandı, bilmiyorum. Yaxşı, bugünkü dersimiz jQuery UI User Bax elə ötən dərsdə verdiyim slayder ki var idi, o hazır bir dənə widget idi burada. Yox, buradaydı da. Slayder. Hə, slaydır. Example-larda bir documentation var burada hazır. Ümumi birinci növbədə bu ümumiyyətlə bu jQuery user interface-dir. Bu özü bir dənə plugin kimi də elədir. Özünün hazır komponentləri var. Draggable, droppable, resizable, selectable, bir də sortable. Ən çox istifadə olunan drag and drop-dur, bir də sortable-dur. Ən çox bundan istifadə olunur. Bu bir komponentlərdə istifadə olunur. İndi bu komponentlərdən istifadə edib bu widgetləri yaradıblar. Sonra belə effektləri var. Bu elə bir dənə əlavə extension kimi də JavaScript-də jQuery vasitəsilə yazılmış extension-dır. İndi bu necə işləyirsə, məsələn, bunun özünün eventləri var, bunun özünün opsiyaları var, bunu necə xoda salırlar, elementə necə tətbiq edirlər, bundan eventlərindən necə istifadə edirlər, values-ı necə götürürlər. Demək olar, bütün pluginlər oxşar prinsiplərlə işləyir. Ona görə əsas bugünkü dərsimizdə əsas məqsəd onun o prinsipini tutaq ki, event nədir, opsiyaları necə verirlər, o prinsipləri tutaq. Onu biləndən sonra üçün növbəti pluginlər ki keçəcək, onları rahat qavraya bilərsiniz. Birinci növbədə məsələn slaydera giririk. Bu slayderdir. Aşağısında özü documentation verir. Bu bir dənə example verir. Ən simple versiyonu. On view source eləsini burada göstərir. Bir dənə element yaradır. Ümumiyyətlə, müasir dokumentasiyalar ki var, çoxsa example'lar üzərindədir. Həm onu başa düşmək rahatdır. Həm də example-ı hazır götürürsən, atırsan işləyir. Sonra da üzərində dəyişiklik edirsən. Bir var, məsələn, Microsoft-un dokumentasiyası var. Mən şəxsən öz adıma deyirəm. Microsoft-un SQL-un dokumentasiyası. Girirsən, bir dənə funksiya axtarırsan orada SQL-la bağlı. Bəlkə bir 10 səhifəlik məlumat yazıb. Heç bir yerdə oxuyursan, başa da düşmək olmur ki, nədir bu? Girirsən VS Plaza-da orada rahat example-la göstərir. Oxuyan kimi söhbət tutursan. Bunu tək mən demirəm, ha. Proqramistlərin əksəriyyəti eyni şeyi deyir. Microsoft-un dokumentasiyası həddən artıq hər şey yazıb ora, amma da başa düşmək olmur da orada. Textdən Başa başqa düşmədiyin heç nə yox. olanda göndermem. Example yox. Ha? Başa düşmədiğin yeri gönder, kömək edeyim başlarım. İngilis dilinden dast. Sen İngilis pecinin olasan da iki mənim. sözünü bilmiyorsan nerede? Belə çıxır ki İngilis olasan da yeri. İngilis sözü de onu İngilizce okuyor. çıkamaya kadar bildim ben şimdi. Bizim bir de bunu başa salmak için bu slider'ın necə xoddur. Bunu başa salmak için gedim bu funksiyanın yaranmağına kadar her şeyi orada izah edeyim.
Yəni ona görə deyirəm, müasir dokumentasiyalar ki var, hamısı example üzərində qurulub. Ona görə çalışın gözünüz öyrəksin. Buna baxan kimi görürsən ki, vəsəl, include edir öz pluginini və o plugini xodlamaq üçün kod budur, vəsəlam. Bunu qorursan, getdi. İndi keçək bunun dokumentasiyasına. Bax, dokumentasiya gör necə rahatdır. Ha, nə deyirsən, emin, denə, sözüm var. Əliyə partda deyir onu, bir yerdən də player ilişib onu, ceyun ceyun deyə deyə qalıb. Qoş görək nə deyir o. Deyirəm, heç nə, GitHub-ı təzə-təzə öyrənsən deməyi, deyirsən ki, ingilis dilində belə-belə. Ha, əsas öyrənmək deyir, qavramaqdır, ə kişi. Deməli, bax, çox rahat, çox sadə dokumentasiyası var, rahat. 3 hissəyə bölübdür. Optionları var, metodları var, eventləri var. Məsələn, option. Bir optionın biri animate. Üstünə vururam, yazır. Animate. Hansı, ora nə daxil eləyə bilərəm? Boolean, or string, or number. Hansı tipləri qəbul edir? Default value isə false. Əgər mən animate opsiyasını göndərməsəm, default olaraq o false qəbul olunur. Susmaya görə false. Onun haqqında balaca məlumat yazır. Burada example var. Şu. Gördünüz necə hodlanır. İndi keçdik. O nə işi görür ki o? Bax, deyirəm. Opsiyalar nədir? Metodlar nədir? Eventlər nədir? Bir dənə daha qaydaq. Sliderin özü. Mən xahiş edirəm, bu belə mənə elə gəlir ki, çox yaxşı şeydir. Bunun belə yaxşı başı salarsınız da. Ha, bax, Google-dan axtarmayaq da bunu. Bunun həqiqətən çox lazımlı bir şeydir. Hə, narahat olmaq, bax, daha çəkdir, qorxma, çətin bir şey yoxdur. Bax, məsələn, bu sliderdir, düzdür. Gəl bunun kodunu götürək, qoşaq özümüzdən. Artımıza. Aspekt dək edəm. Özümüzdə qoşduq. Deməli, 127, 01, necədir məndə port bilən var. Abid müəllim yoxdur. Yəqin nəsə işi var, xəbərin yoxdur. 88 idi deyəsən hansısa. Yox. 801. Abi 801 idi. Hə, bax bu slayderimiz. İndi keçək dokumentasiyaya. Məsələn, dokumentasiyada var maksimum, minimum. İndi tutaq ki, bizə lazımdır ki, bu slaydera minimum value təyin eləyək. Minimum olsun, məsələn, bu, bax, minimum 10. Amma bunun, hə, range-i də özümüz verir. Minimum maksimum versək, o deməkdir ki, 10-la, məsələn, minimuma 10 versək, maksimuma 100 versək, o deməkdir ki, 10-la 100 arasında hərəkət edəcək. Default value 0-dır. Maksimum üçün isə default value 100-dür. Default olaraq budur. Yəni, biz bunu scroll edəndə bunun value-sini götürə bilirik. Siz əgər kim işləyibsə, bu slider-dan bilir. Məsələn, volume üçün bunu götürürdüsə əgər, bu sizə 0-la 100 arasında dəyər qaytarırdı. Əgər mənə lazımdırsa, bu mənə 0-la 10 arasında dəyər qaytarsın. Məsələn, burada olanda mənə 50 yox, 5 qaytarsın. Onda mən ona... Faizlə götürürüm. Hə, 100 verirdi də. 100 verirdi, çünki default tutmaya görə maksimum budur. Hə, 100 verməsin deyə, 1 olsun deyə. Nəyinə məli idi? Nəyinə məli idi? Darıxma, darıxma, bir dəqiqə. Sonra bunun var stepi. Bax, məsələn, step default olaraq 1-dir. İndi stepi götürək, istifadə edək özümüzdən. Step attımdır da, deyəsən, yoxsa... Attım, ay sağ ol. O şey deməz də, deyəcəm, tələsmə. O, çünki indi başa düşməyəsin ona üçün də bir dənə bu biri opsiyaları keçək, onu da göstərəcəm. Bax, görürsünüz, mərtəzə açır burada. Massiv yaradır, obyekt. Gördünüz, obyekt yaratdım, içinə opsiyaları yığacam. Step, susmaya görə 1-dir. Görürsən, default 1, susmaya görə. Mən, məsələn, bura 10 qoyuram. Save elədim. Bax, görürsünüz, 10-10 artır.
50 qoysam 2 dənə hərəkət olacaq yalnız. 3 dənə daha doğrusu. Bura, bura, bura. 3 dənə hərəkət var. İndi bunun minimumu 0 idi, susmaya görə baxdınız. Maksimumu 100 idi. Mən bunun maksimumunu 1000 eləsəm, bir variantlar artacaq və ya 50 eləsəm, 2 dənə variant qalacaq. 0, 2 dənə gördünüz, 0 ilə 50 arasında. Şu, bax, əsas məqsəd bu, opsiyalar budur. Əgər pluginin üzərində nəsə imkanlar varsa, o imkanı aktiv-deaktiv eləmək və ya o imkanın nəsə value-sini artırıb azaltmağı opsiya ilə verir. Disabled, nə bilim, class verirsən, animate verirsən, hamısı buradadır. Default üzrə false-dur. Məsələn, animate fast eləsək, onun nəsə özünə məxsus bir dənə özəlliyi qoyubdur pluginə. Nə işə yarayır, bilmədim bu. Şeyi balacalaşdırın, hiss olunsun. Stepi. O bilirsiniz, yox, o onun üçün deyil. Bu, sırf olaraq, mən əgər JavaScript vasitəsilə ona value verirəmsə, indi ona baxaraq o necə işləyir. Məsələn, mən proma götürürəm, value 100 verirəm JavaScript-dən. Həsində belə də işləyir, bir dəqiqə. Maksimum 100 eləyə, step 1 olaraq qalsın. Bu, mən bura bassam, gördünüz, animasiyadan artdı. Bilmirəm, sizdə görünür yoxsa yox. Yəni, taxta kimi gəlmir də, animasiya kimi gəlir. Yəni, burada bir dənə mən rəngi başa düşdüm ki, rəng verir, misal üçün, rəngi qoyanda o? Minimuma versin, hə, yoxsa ki, maksimuma versin də şey, qara eləsin, ya. Bir dənə onu başa düşdüm. Rəng? Rəng rəng deyil axı. Rəng, rəng, yox, bu rənglilərdə elə bir ki, rənglərin kodu ilə verib buna, ona görə rəng alınlar, təsadüfi rəqəmlərlə. Rəng bilirsən nədir? Bu, indi səndə hal-hazırda bir dənədir. Sən əgər range qoysan, bundan 2 dənə olacaq. Məsələn, o alış-veriş saytlarında olur, 100 manat, 500 manat arasında filtr eləmək üçün. Bundan 2 dənə var, birini 100 manata qoysan, birini 200 manata. Bax, qoyaq, baxaq da. Range odur da, aralıq. Sır, bu azda zatda yoxdur, əmniyyətçə maşın, neçədən neçə qədər alırsan maşını olacaq? Bax, de. Şöp, bu optionların hamısına baxmayaq, heç ehtiyac yoxdur. İndi başqa pluginlər, başqa elementlər keçəcək, onların hərəsində nə qədər opsiyası var. Əsas odur, məntiqi başa düşün. Sonra ikinci metodlardır, üçüncü isə eventlər. Metodlar nədir? Mən əgər plugin üzərində nəsə əməliyyat eləmək istəyirəmsə, tutaq ki, pluginin bu minimum, bu qolu ki var, bu qolunu sıfıra gətirmək istəyirəm, amma JavaScript-lə. Məsələn, bura bir dənə düymə qoymuşam. Bu button-a basanda bunun dəyəri gəlib sıfıra düşməlidir. Bunu eləmək üçün məndə plugin, mənə, jQuery mənə hazır metodlar verir. Sən necə istifadə edə bilərsən? Bu, məsələn, value metodu var. Bu value metodu vasitəsilə mən bunun value-sini dəyişə bilərəm. Sonra enable var, disable var, destroy var. Destroy eləsən, bunu vabşı siləcək. Bu slideri vabşı siləcək burada. Disable eləsəm, o hərəkətsiz qalacaq, onu heç kim dəyişə bilməyəcək. Bax, belə yoxlayaq. Silək hələ ki, bunları ehtiyac yoxdur. Bir dənə ortaya düymə qoyaq. Button, ID bərabərdir, test, test. Type bərabərdir, button. Bayaqçıları şimdi bir komentar eləcədim, ah, yaxşı olardı, cavabı. Saytda vardı onlar hazırcayım. Word qeyd eləmiriz mənim. Mən yazanda maraqlı. Laf vacib şeyləri yəyə, misal üçün metod harada istifadə olunur şey, harada istifadə olunur. Yalları komment elə elə, əlavə olsun. Bir cümlədir də o, göndərin. Adından söyləyəm. Hətta sadə şeydir də, 3 dənə adı olmuşum, yadını saxlanır. Metodudan, hansı metodundan söyləyəsən? Mənim imtihanda... Hərəkət bildirir, fail. Yəni ki, nə eləyəndə, klik eləyəndə, nə bilim, drop eləyəndə. İmtihanı gəlib saytdan axtarmaqdansa, yəni Word-də axtarmaq daha asan olur. 3 dənə sözü niyə axtarmalısın, nə aradasın, yadında saxla da.
Çətin bir şey yoxdur axırda, Emil. Opciyadır da. Elementi xodlayanda ona opciyalar verirəm ki, nə opciyası olsun. Minimumu nə qədər olsun, maksimumu nə qədər olsun, enable olsun, disable olsun. Başlanğıc opciyalar təyin edirəm. Başlanğıc opciyalar. Bir də mən şey soruşum, sən nə? Mənə həmsə bu qaranlıq qalır. Bu birinci funksiya yaradmışsan ha, klavuna. Yuxarıdakı. Bu? Bu? Ay sağ ol. Bax, onun açılış formasını. Bu bu qaraltdığın yerlə bitiş yerin arasında bir də bu testin onların fərqi mən tuta bilmirəm ki, onlar niyə biri o formada açılır, o birisilər onun içində, amma bu formada açılır. Bax, bu ki var, bu document reader-dir əslində. Document reader deyəndə jQuery-nin özünün document reader-dir. Bu gözləyir jQuery tam olaraq yüklənsin. Bu funksiyanı götürüb salıb jQuery-nin funksiyasının içinə. Bu gözləyir jQuery tam olaraq yüklənsin. O yüklənib qutarandan sonra bu kodları başlayır xodlamağa. Yəni, əgər bu olmasa, jQuery yüklənmədən bu kodlara gəlib çatacaq və error verə bilər. Amma bunun içinə qoyurlar, bunun iki variantı var. Bir yazılışı budur, ikinci yazılışı da ki, prosto.document.read document.read function. İkinci variant da budur. Bu kodu götürüb salsan bunun içinə. Fərqi yoxdur, ikisi də eyni şeydir. Onsuz da yazmaq olar, sadəcə error məsələsinə görə belə yazılır. Onsuz yaza bilərsən, amma bu jQuery yüklənməmiş gəlib bu kodu xodlayacaq, o mənə error verəcək. Ona görə bunun içinə salırlar ki, bu kodu gözləyir. Bu jQuery yüklənəndən sonra avtomatik bu funksiyanın içində nə qədər kod var, onları run edir. Document Ready-yə adətən salırlar, o pluginlər hamısı yüklənir, hamısı qutarandan sonra Document Ready-nin içində nə varsa onlar run olur və axırda da error qalmır. O bəzən görərsiniz, o güclü saytlar ki var HTML5-lə, nə bilim, sliderlar belə gəlir, elə gedir, onları birinci girirsən, loading gedir, loading qutarmır. Axıra qədər deyilir ki, saytda error var, F5 eləyəndən sonra açılır. Əgər görmüşsünüzsə. Onlar hamısı bunu bizi bilərdir. Document Ready-yə salmırlar, qalır qırada. Pluginin biri gecikdirsə yüklənməyə, fəsən. Kod işləyəcək, plugini görməyəcək, error verəcək. Amma onu Document Ready-yə salında helal olmur. Çox sağ ol. Deməli, indi biz nə eləmək istəyirik? Bu buttona klik edəndə götürsün slider-ın value-sini. Bax, burada görürsünüz, nöqtə slider value. Eyni yadınıza gələsə, biz jQuery-nin özündə keçmişdik. Tutaq ki, attribut var ya, addır. Addır, məsələn, class versək, o bizə nə edəcək? Class-ın dəyərin götürəcəkdir. Class-ın dəyərin götürəcək. Addır, düzdür, götürəcək. Əgər addır class, vergül, salam versəm nə olacaq? Klasa dəyər verəcək də. Klas yoxdursa da onu yaradır da, hə? Düzdür, attırı. Hə. Yox, o new class-dır. Deməli. Slider. İndi bizə lazımdır, misal üçün, klik eləyəndə bunun dəyəri, bu slider-ın dəyəri və alayısı nədirsə, onu götürək. Alert, alert eləyək. Bu qədər. Budur, bax. Burada var. Məsələn, bura gətirdim. Və alayı 16 verdi mənə. Bura gətirsəm, 100 verəcək. İndi mən əgər bunu istəyirəm, mənə 1 ilə 10 arasında dəyər qaytarsın. Nə eləməliyəm? Yəni, 100 verməsin. Maks və minimum dəyişməliyik, deyəm mənə? Ay, sağ ol. Maks və minimumu da dəyişmək var, ona da bölmək olar da, imumu dəyəri. Ona da bölmək olar, o da bir variantdır. Minimum qalır, maksimum dəyişəcəm, 10. Bura qoydum, mənə 5 verdim, şəhə. İndi görək, burada onluq kəsir götürür, yoxsa yox? Ona böləndə işləməyəcək. Ona böləndə 0-10-da bir zad verəcək, birdə.
İndi baxaq görək burada onluq kəsi götürür yoxsa, yəni plugin-i necə yazıblar ondan sonra. Əgər nəzərə alıbsa götürəcək. Sonra nə etməliyəm? Məsələn max 1 qoysam bu bir dənə hərəkət olacaq burada. O aydın məsələdir. Minimal da biraz da orada 0.1 qoy. Nəyi? 1 bölü 10 lazım da maksimum. Minimal yox. Minimal 0'dır. Ben maksa 1 bölü 10 yazarım. Onda step'in dəyiş 0.1 ilə. Ay sağ ol. Step'in adımını qoymalıyım 0.1 ama bilmirəm bu işləyəcək yoxdur. Yəni plugin'e əgər ona uyğun yazıblarsa işləməli. Şu işləyir. Bu da simvolum. 0-1 arasında. 0.4. Step'in 0.5 qoysa daha geniş imkan olacaq. 20 dənə seçim olacaq ki. 1 qoysa 100 dənə seçim olacaq. Mən buralıqda cəl, nə bilim, fix edicat işlərmişəm, yuvarlaqlaşdırmaq üçün. Amma 1 götürür. Şu. Bu metoddur. Metod vasitəsilə mən plugin üzərində nəsə ya məlumat götürür. Ha, bu məlumat götürmək idi. İndi belə bir şey eləyək. Bu düyməyə klik eləyəndə slider'ın value-sini dəyişmək lazımdır. Misal üçün eləmək lazımdır 50. Ortaya çəkmək lazımdır. Gördünüz? Klik elədim, getdi. İndi belə nəticə çıxarırıq ki, bu metodlar element üzərindən ya nəsə məlumat götürmək üçün, sonradan nəsə məlumat götürmək üçün və ya sonradan həmin element üzərində nəsə əməliyyat eləmək üçün istifadə olunur metoddan. Deməli, opsiya oldu başlanğıc optionları vermək üçündür. Başlanğıc məlumatları daxil edirik. Metod isə sonradan həmin element üzərində nəsə ya əməliyyat aparırıq ya da oradan nəsə məlumat götürürük. Bir də qaldı axırda event. Metodun axırıncısı var. Metodun axırıncısı nə işə yarayır o? Bu? Hə. Aha, belə bilmirəm nə işə yarayır. Yoxlayam, görək nədir? SMS bir işləyəm bu. Heç nə işləmək. Nəsə uzunluğu zəqdirəm. Ölçü zəqdir, razmək söylədir. Məlumat da yazmıyor bu haqqında. Bir dəqiqə, nəsə qaytarır. Şeyi qaytarır o, əgər şeyin içində slider varsa onu qaytarır. Nəyin seçində? Slider'ın üzvəri üçün. Aa, bu HTML-ı qaytarır, amma nəyə lazımdır? Alo, eşidirsiniz məni? Aha. Mən bir dənə söz soruşum, bu JavaScript ilə bildim necə götürürlər, prosto jQuery ilə alınmadı nəyəsə, bilmədim sonra hansıdır. jQuery ilə volumenin öz value-sini götürmək hansı funksiyadır? Volume yazılır, volume yazılır, necə yazılır o? Mən yazdım, götürəmədim. Volume-u götürmək istəyirsən jQuery ilə? Hə, jQuery ilə, JavaScript ilə yox, JavaScript ilə götürə bilmək. Yəni document get element by id-nin yerinə jQuery ilə istəyirsən eləmək? Yox, yox. Onu demirəm. Volumesini götür deyə keçən dəfə. Bu, mən tapşırığımda da JavaScript ilə götürmüşəm. Səsin. Volume nöqtə qoyma yazdıram. Get element by id ilə. Aysa, onunla götürdüm də, yəni JavaScript ilə. İndi onun yerini istəyirsən, jQuery olsun. jQuery ilə prosto volume yazılır, volume yazılır. Var ümumiyyətlə volume-un götürməyincə? Yox, ümumiyyətlə o funksiya JavaScript-in funksiyasıdır. jQuery-nin elə funksiyası yoxdur. Sən jQuery-dən JavaScript-in elementini çıxarda bilərsən. Məsələn, səndə budur da, tutaq ki. Bu button-ın linki budur, düzdür. Sən burdan JavaScript-ə keçid eləmək üçün bunun 0-cı elementini götürürsən. Bunun 0-ı səndə JavaScript-in instansıdır. Bundan sonra volume, o JavaScript-də nədirsə onu yazacaq.
Eyni şeydir. Başa düşmədim. Misal üçün, belə yazsan, volume, bu JavaScript kimi, ama bu görüntü götürdü. JavaScript'de nədirsə, o da qalır. Element bunun adı nədirsə JavaScript'de, elə də qalır. Prosto sən bunu istəyirsən jQuery ilə götürmək, bunu jQuery ilə götür. Sonra bunun axına bir dənə sıfır qoysan, o sənə JavaScript'deki instansı qaytaracaq. Bu proje səndə elə bil sıfır qoymaqla sönür olur JavaScript. Bu proje səndə JavaScript'i sönür.volume görürsən, gedir. Ondan sələ JavaScript ilə götürərəm. Prosto mən yəni demək istəyirəm ki, volume-nin öz şeyi var. jQuery səndə, bax, səndə DOM-la işləmək üçündür. jQuery səndə hazır funksiyalar deyil. Məsələn, bu audio üçün nəsə onun funksionallığı zaddı öncə görürsən də DOM-la, yəni HTML elementlərlə işləmək üçün kitabxanadır. Məsələn, orada nəsə div obyekti var, o divin div üzərində nəsə əməliyyat elə, yəni orada iframe var, iframe üzərində əməliyyat elə, image var. Yəni DOM-da olan elementlər üzərində əməliyyat eləmək üçün kitabxanadır. jQuery sənə, nə bilim, riyazi toplama çıxma funksiyası vermir. Yəni, jQuery sənə konkat eləmək üçün nəsə bir stringləri birləşdirmək üçün funksiya vermir. Belə kitabxana deyil jQuery. jQuery sırf olaraq DOM-da olan elementlər üzərində işləmək üçündür. Bax, görürsən, özünün selektoru var. DOM-dakı elementi seçilir. Bildiyim, biz nəyə görə edirəm? Məsələn, bir şeyin volumesini götürə bilir, tekstini götürə bilir, HTML-ini götürə bilir. Ona görə soruşdum. O yəni, yox, mən bilmirəm şey, də, indi DOM-da hansıdır, nə bilim, işləmək üçün yoxdur, elə bir şeydə hansıdır. Mən bilmirəm, axı, volume DOM-dan. Volume, da, sən value deyirsən. Volume, volume. Səsi? Hə. Eyni qaydada götürsən də, orada nədirsə funksiya, burada da o işləyir. Hə, eyni şey deyil, prosto jQuery ilə götürəndən sonra axına bir dənə sıfır qoyursan ki, nədən? O sənə JavaScript-dəki instansı versin. Məndə problem sizə nə idi? O şey var idi, bizdə TA test audio bərabərdə audio-nu götürmüşdü JavaScript-nə. jQuery yox idi deyə. Onu jQuery-də nə olaraq götürürük? Bəs bir yandan, bəs bir yandan da deyirəm də. Bəs mən də jQuery-nə götürəmədim, müəllim onu baş salır də bəs. Mən onu deyirəm axı. Aydı şey əgər tadısa. Oğlum yox, deyin özə. Yox. Məsələn, aydısa əgər qayıdasan, belə götürürsən, axına sıfır qoyursan, bu sənə JavaScript-i qaytar. Belə bir bu ekvivalentdir, document, get element by id, nədirsə belə, taya. Buna ekvivalentdir. Hədə, mən də onu görə götürə bilməmişim. Mən də götürdüm, JavaScript-lə götürdüm. Çünki belə alınmadı. Element, value-dur da orada. Ya ta özüdür, bilir. Orada value zat yazmırıq, onda. Yo, yo, value yox idi. Ancaq özü idi, belə. Elə bir jQuery vasitəsilə, mən misal üçün bu button-ı götürürəm, sonra bu button-ın JavaScript instansını almaq istəyirəmsə, onda məndə budur. Test, axına bir dənə də sıfır qoyuram. Elə bir bu... Elə bir bu ki var, bu jQuery-in funksiyasıdır. Bu mənə massiv qaytarır. Massivin birinci, sıfırıncı elementi JavaScript instansıdır özündə. Mən sıfırı çağırmaqla fişoloji, mən bu button-ı elə bir JavaScript-də çağırmış oluram. Bir JavaScript-də nə qədər funksiyalar var element üçün, hamısını burada istifadə edə bilərəm. Şöyə, bu widget bilmədim nədir? Getdik. Üçüncü isə eventlərdir. Məlum, o iki dənəliyə başı saldınız. Mən internetim çıxır, gedir, test edəcəm. Nə iki dənəli? Ortada qalır, misal üçün boş yeri. Misal üçün, $75, $300 arası eləmək. Ha. Mən internetim çıxır, gedir, görmədim, ona görə soruşuram. Buydu da, range idi. Rəng deyir, nə sən ona? Yox, rəng bir tərəfin rəngli eləyir də, bir tərəfi rəngli, bir tərəfi rəngli. Yox, bilmədiniz, nə edirəm? Kim gəldi? Davi. Davi. Bunu deyirsən də? Hə. Range. O necə oldu? Hətta bir dənə range true qoysam, şu.
turu qoyduq, bəs onun biri hansıdır, biri hansıdır, onu necə götürə bilərik? Misal üçün, normal məsnardan biləcəm, 71 dollar hansıdır, 300 dollar hansıdır. Böyük ehtimal sərmaşıq qaytaracaq, başqa nə ola bilər ki? Onu Jiguer ilə, şey ilə, JavaScript ilə qaytaracaq, olur bizə, hə? Bunu alert edeyim. Onun orada hazır example var ya. Example'a bakmışsan. Ya o işte bilmedim de. Bilmedim ne işletmeyi lazım. Ne? Esas o lazım. Values. Ha, values var burada. Values sana masif kaytarır. Sıfırıncısı var, birincisi var. Bak, 14.61. İkisini de nöqtə ilə qaytarır. Hə? Nöqtə nə? O nöqtə var idi, 14.61 idi. Vergül qaydır, nöqtə döndür. Masivi alert edəndə sıra masivini vergül qaydır. Nəticəni buna mənim seçsəm, nəticənin sıfırıncı elementi 1-di, birinci elementi 2-cidir. 5 1-i alert eləsəm, onun o bir ucunu verəcəm mən. 54. Ha, çox sağ ol. Həkəndə də eyni şey olacaq. Masiv mənim sədməliyik. Bak, görürsün, example hazır var. İndi keçək eventlərə. Eventlər nədir? Bak, məsələn, bunun change eventi var, create eventi var, slide eventi var. Bak, məsələn, slide eventinin adından görünür ki, bunu bu burada slide eləyəndə, dəyişəndə o event xodlanacaq. Event o deməkdir ki, hansısa bir hadisə olanda bura verdiyimiz funksiyanı xodlayacaq bizim üçün avtomatik. Məsələn, button-a biz event veririk, click eventi. Button-a click eləyəndə ona verdiyimiz funksiyanı bizim üçün xodluyur. Düzdür. Sonra input-a keyup eventi veririk. Input-un içində nəsə yazanda ora verdiyimiz funksiyanı bizə sıraca xodluyur. Eyni şey, burada məsələn, slide eventi var. Sahabət, bu məsələn, event UI belə bir şey yazırlar, kod. Məsələn, onun içərisində mən götürürdüm ki, value-ni, value-ni alert verirdim ki, slide-ın görüm də indi bu volume-a verməkdən ötürü, yəni xodun dəyişdirməkdən ötürü. Mən verirdim, onu alert verirdim, məsələsini dəyişirdim, napmer, rolü ki, bir ad çəkirdim. Baxar, nəyində ona? Elə oraya gəlirik. Verirdi, amma bir dənə nə problem qalırdı orada? O, həmin o bir UI-nin içində yazanda, adizə hover deyiləyəndə və yaxud da ki, onun başqa bir tərəflərinə fırlananda da o dəyəri yenə götürürdü, event union içində yazanda. Yəni, təkcə klik verəndə və yaxud da tutub dartanda alert eləmirdi. Onun yanından da keçən deyilirdi. Hə, baxarım. Bax, event vermək üçün eyni bu opçaların yanına qoyuruq eventi. Məsələn, range true var, vergül qoyuram, bizdə eventin adı slide idi. Bu slide-ı götürürəm, qoyuram bura. İ, qoşa nöqtə verdiyib funksiya, function yazırıq bura. Sömürtəcələrini də açırıq standart. Funksiya necə yazılırsa, həmin şey. Prosto funksiyanın bir dənə adı yoxdur. Bura yazdığımız ad ki var, o ad elə bir qabağa keçib slide-də onun adı. Bu qayda da da alim. Yox, ora ad götürmür. Sintaksis elə şey yox. Bak, gördünüz, slide eləyən kimi alert verdi. Alert. Hər dəyişəndə nəsə dəyişən kimi sıraca alert verir. Alerti silib, konsol log da eləyə bilərik, nəsə. İndi tutaq ki, biz bura bir dənə div qoyaq. Nəticə yazaq, misal üçün. İyə bura bir dənə span qoyaq. ID bərabərdir, nəticə 1, məsələn. Və bizə lazımdır bu hər dəfə slide olanda... Onun values-i dəyəri nədirsə, bu nəticə 1 tekstin içində yazıraq. Götürürük nəticə 1-in içində tekst, belə yazıraq, düzdür. Hələ ki, belə yazıraq, slide oldu. Gördünüz, əl dəyən kimi sıraca slide oldu. Funksiya xodlanır və gəlir bu spanın içində tekst yazdırır. İndi dəyəri götürək. Var, dəyər bərabərdir. Burada bizdə event qaytarır, bir də UI qaytarır. Götürə də bilərik, götürməyə də bilərik.
Burada mesela en sade yol eli belə də götürürler. Ləbidə neçə olubsa onu düzdür. Ne deyim? Mesela dediğin emin. Düzdür. Values götürdüm slider'dan. Values'in 0-cı elementi onun başlanğıcıdır, 1-ci elementi sonudur. Bu qaydada koydum. Oxla beraber. Ne vardı? Gördünüz. Value S ile yazılıyor orada. Eğer range ise values. Eğer bir tane ise range olanda cəm olurak. Evet, cəm. İki tane var. Ha. İki tane var. Range'ini yığışdırsa, onda value götürəcək. Onda massif kimi qaytarır da, onda dəyərlərini rəqəm yazır. Hə, range olduğunda, hə, values götürəndə massif kimi qaytarır. İndi bir dənə elədim. Gördünüz, 99, 100-ə qədər gedir. Görün də hover eləyəndə o rəqəm dəyişir, yoxsa ancaq tutub dartında dəyişir? Hover da dəyişmir. Mən başıma anlatıyorum. Şu. Bu bir. Sonra burada məsələn change var. Baxaq bu change nədir? Change dəyişməkdir də. Ha, bax. Əgər value dəyişirsə bu qoldanır. Bunun fərqi nədir? Bunun fərqi odur ki, mən belə düşünürəm. Slide-la əslində slide da dəyişir. Sadəcə olaraq slide-la change-in fərqi odur ki, mən bunu real time dəyişirəm, düzdür? Mouse-u əlim buraxmamışam. Orada nəticəni dəyişir. Yəni, hər slide olanda, hər bir dənə dəyişən kimi sırazı nəticəyə yazdırır onu. Sırazı bu funksiyanı mənim üçün xodluyor. Bu funksiyanı. Yəni, mən mouse-la bunu scroll eləyə-eləyə, o mənə hər dəfə funksiyanı xodluyor. Bizi burada 100 piksel getdi, 100 dəfə o funksiya xodlandı. Amma mən bura bir dənə change qoysam, o böyük ehtimal, yəni mən belə fikirləşəm, bu ən axırda mən mouse-u nə vaxt buraxacam, məsələn, hashtag-ın üzərində buraxdım. Ən axırda o, bura bir dənə hashtag yazdıracaq. Yəni, o mouse-u sürüşdürdüyüm anda, bax, heç nə düşmür. Mouse-u bir dəfə bıraxdım, 53, şu. Mouse-u gətirdim bura, 17. Məlim, bir söz deyim mi? Bu ortasındakı şey toxunur qəyə, onu nəyəsə götürmək olur, onu nəyəsə içinə yazdırmaq bir şey. Elə bir şey olur, olmur. Köpəliyə imkan verməyib. Opciyada yox idi. Arda şey növü var orada. Var mı da? Opsiyada yox, yox başqa növbündə var. Mən istifadə edirəm şimdi onu. Adəyə rənglər zad verir. Yox, istifadə edirəm. Rahat şəkildə. Bunun özü elementi ki var. Mən burdan istifadə edirəmişdim, hansı şey içində rəqəm var. Bunun özünün ki, klası var, o klasa dizayn verə bilərsən də, adəyə HTML element. Özünün bax, UI slider handler. Buna dizayn verəsən, nə istəsən, onun içində də yazdıra bilərsən. Bu da elə eləyib. Bu nəticəni yazdırır onun üçün elə. Şöyə, bu slider. Nəsə, bunun üzərində çox qalmayaq. Keçək ən maraqlı şey bizdə. Bunların üzərindən bir-bir keçək draggable. Draggable, məsələn, elementi götürüb sürüşdürmək üçündür. Bir elementi arası sürüşdürürəm, onun üçündür. Kodu burada var, budur, dokumentasiyasına keçək. Ən maraqlı orada bizdə element sortable-dır. Əsas bugün onu keçməliyik. Sortable indi qaydalar. Bunun opsiyaları kifayət qədərdir. Məsələn, kursor, drag eləyəndə kursor nə olsun? Məsələn, mən bunu götürüb sürüşdürəndə kursor dəyişdi. Burada da var nümunə. Bax, gördünüz, drag eləyən kimi sadəcə kursoru görürsünüz, dəyişir. Drag eləyəndə. Hərəsinin bir dənə kursoru var. Məlim, bir dənə o sayfaya qayıda bilərsiniz, zəhmət olunsa. Bir dənə orada bir şey soruşmaq istəyirəm. Hə, sayfaya. O, Liboysu da orada ancaq şeylər çağırır, nəyəsə, skriptləri, stylları çağırır, link çağırır. Bir dənə oransın, demək istəyirəm. Bura.
Skriptləri çağırır nə? Alo. Emin. Çata yaz nəsə, bəlkə eşitdik, gördük, oxuduq. Hə, deməli, bu draqeybuldu. Bunun özünün opçiyaları var, məsələn, add class var, append. Axis nədir? Bu axis sortable-da da var, indi keçəcək. Hansı ox üzrə hərəkət edə bilər, onu göstərir. Məsələn, biz əgər istəyiriksə, bunu ancaq x ox üzrə, y ox üzrə hərəkət elətdirsin, ancaq yuxarı aşağı, onda axis y qoyacaq. Yazaq yox ya. Məsələn, bura axis qoysa x, o ancaq həmin elementi x oxu üzrə hərəkət elətdirəcək anda. Gördünüz, ancaq x oxu üzrə. Y qoysa, y oxu üzrə, axis olmayanda isə hər iki istiqamət üzrə hərəkət eləyə bilir. Mən bunu sağa sürüşdürə bilmirəm. İşte bu opsiyalarda sonra helper var, misal üçün. Helper səhv eləmirəmsə şey olmalıdır. Bunu tutaq ki, mən istəyirəm, bütün bu yeşiyin istənilən yerindən tutub onu da artıb drag eləyə bilərəm. Bir də var konkret bir dənə helper qoyuram, məsələn bu textdan ancaq tutub drag eləyə bilərəm. Ya bura bir dənə ikon qoyuram, ancaq o icondan tutub mən bunu drag eləyə bilim. Helper-ə həmin o iconın klasını verəcəm, şu, elə işləyir. Sonra bunun metodları var, yenə destroy eləsin, disable, enable eləsin. Optionlarını dəyişmək üçün və s. Bir də ki, eventləri var. Məsələn, drag olan vaxtı bu funksiya xoddansın. Drag başlayan kimi bu funksiya xoddansın. Drag qutaranda bu funksiya xoddansın. Create-dəki ən birinci drag yarananda o funksiya xoddanır. Ən birinci. Şeydə, PHP-də construct var idi. Onun kimi bir şeydir. Construct olan kimi o funksiyanı xoddur bizim üçün. Bu dragable-dur. Sonra var drop. Drop. Drop nədir? Mən məsələn elementi götürüb sürüşdürürəm, bunun içinə salanda o onu tutur. Drop budur. Duralın elədiyi budur. Hə, tutur burası alanda, onu buraxanda o bizə event qaytarır ki, true-dur yoxsa false-dur. Onun içinə daxil oldu yoxsa yox. API documentation var. İndi mən bugün nəyəm ən əsas şeyə keçmək istəyirəm, vaxt da bir az azdır. Resizable da sadə şeydir, özünüz baxarsınız. Lüboy bir dənə divə verirəm, resizable. Onu enini, uzunluğunu dəyişmək imkanı verir mənə. Özü CSS-də vizin haydını dəyişir. Bunun da eyni qaydada aksis olur. Ancaq, məsələn, x oxu üzrə ancaq dəyişə bilsin, ancaq buranı dəyişə bilsin, ancaq buranı dəyişə bilsin. Sonra bunun... Hə, olur, maksimum minimum opçiyası deyə burada var. Sonra bunun opçiyası olmalıdır, ölçülərinin standartını saxlayır. Yəni, məsələn, enini tutaq ki, 100-ün 100-ədir, bunu mən artırıb 200-ün 200 eləyə bilərəm, 300-ün 300 eləyə bilərəm. Yəni, 150-nin 200 eləyə bilmərəm. Ona nə deyirlər? Ölçüləri saxlayır da, opçiyum. Deyə budur, presiv olmalıdır. Görürsünüz? Burada mən height-ını artırmaq istəyirəm, o avtomatik onun elini də artırır, vizini də artırır. Yəni, o nisbəti saxlayır, qoruyur, saxlayır nisbəti. Nəsə, bu opsiyalarda baxarsa çətin bir şey yoxdur burada. Sonra selectable var, elementi seçir. Bu da vaxt ki, bunu özümüz də eləyə bilərsiniz. Multi-select-sa tamısı var. Yəni, sadə bir şeydir. Qeydi seçsin və s. Belə seçdiyim burada göstərir, opsiyalarına baxarsınız. Gəldi əsas məsələ sortable-a. Sortable, məsələn, sıralamaqdır. Bax, misal üçün, bizdə 7 dənə element var. Bu elementlər arasında sıralamaq istəyirəm. Birincini salıram, mən aşağıram. Bax, bu bizdə praktikada ən çox istifadə olunan drop and drag-dir, drag and drop-dur. Bir də ki, sortable-dir, ən çox bundan istifadə olunur. Məsələn, bizdə tutaq ki, kateqoriyalar var, o kateqoriyaların sırasını müəyyənləşdirmək lazımdır bizə. Bu, ilə rahat şəkildə verə bilərik sıralamanı. Bax,
connect eləmək olur. Buradakı elementi ora, oradakı elementi bura. İndi baxacaq. Grid formasında yığanda belə olur. Bax, görürsünüz, arxada place verir onun üçün. Sarı rəng görürsünüz. Hara düşürsə, indi cari vəziyyətdə hara onu salırsa, onu göstərir. Place olduğu kimi. Portletləri məsələn buradan daşımaq olur, yerlərini dəyişmək olur və s. İndi keçək bir nümunəyə baxaq. Bu admin paneldə lazım olar. Hə, çox lazım olur. Sıralama elementləri harada, məsələn, menyuların sıralaması və s. Çoxsu bu ilə eləyirlər, rahatdır. bu şey deyil, jQuery-nin funksiyasıdır, disable selection. Bu nədir? Birinci buna baxaq. Sortable-ı hələ ki comment eləyək. Bunu da hələ ki comment eləyək. Məsələn, görürsünüz, select eləyə bilirəm, bunu seçə bilirəm. Bunun içindəki teksti select eləyə bilirəm. Əgər disable selection eləsə, onun içindəki teksti seçə bilmirəm. Bax, işləmir. Select işləmir. Bunu disable eləyəndən sonra, məsələn, sortable-da onu qoyurlar ki, problem yaratmasın. Bunu götürüb dartacam axı. Onu dartanda hər dəfə select eləməsin deyə, o selection-ı disable eləyirlər. Ondan sonra bir dənə sortable edirsən, bax, bu option-ki var, option ID. UL-a sortable verirsən, onun içindəki children-ları avtomatik götürür, özü düzqoş eləyir. Yəni, hər birini ayrı-ayrı verməyə ehtiyac yoxdur. Bir dənə option verirsən, şey, özü quraşdırır. İndi baxaq bu dokumentasiyasına. Burada da eyni qaydada axis var, misal üçün. Axis yenə eyni şey olacaq. X oxu üzrə sortev sıralama olsun, yoxsa Y oxu üzrə. Məsələn, bura qoymalıyıq, axis Y qoymalıyıq bura ki, ancaq Y oxu üzrə qəbul eləsin. Yəni, sağa-sola sürüşdürməyə ehtiyac yoxdur artıq şeydir. Gördünüz, ancaq yuxarı-aşağı sürüşür. Bu belə. Sonra, məsələn, burada cancel var. Cancel nədir? Mən, məsələn, bunun içində bir dənə məndə element varsa, tutaq ki, ay, sağ olun, məsələn, A elementi var, bunun klası bərabərdir, test, misal üçün. Mənə lazımdır ki, bu A-nın A ilə bunu daşıya bilməsin. Yəni, burada link olanda qarışdırmasın da. Bu link klik eləmək üçündür. O linkdən tutub sort eləyə bilməsin. Onun üçün bura cancel qoyacaq. Test belə olmalıdır, səhv eləməyəm, yanılış, sintaksis. Şöyə gördünüz, bax, bu ad üzrə, test klası üzrə artıq sortable yoxdur. Buradan eləyə bilirəm, solundan, sağından eləyə bilirəm, amma bunun özü ilə sort eləyə bilmirəm. Sonra burada maraqlı nə var? Kursor var. Kursor yenə də eyni draggable-da olduğu kimidir. Delay var. O neçə saniyəyə geçsin, odur. Disable olsun. Sonra grid. Bayaq göstərdim grid, oydu. Sonra helper. Helper idi, bir də handle. Hə. Handle, bax, bayaq draggable-da da var idi eyni şey. Misal üçün, bu cancel elədi, amma mənə lazımdırsa sırf bu test klasında olan elementlə bunu tutub darta biləyim. Yəni, qıraqlarla darta bilməyim, bir dənə bu test klasında olan elementlə. Məsələn, bu... Hə, qulp. Qulpun nə tutursan, aparsın. Burada... Yox, işləmədi, bir dəqiqə. Niyə işləmədi? Handel, səhv yazın, amma. Enəlığını yürüm. Handel. Şöv, görürsünüz, işləmir. Amma buradan tutub dardan da işləyir. Şöv, məsələn, revert var. Revert nədir? Bunu mən götürüb bura atanda onu animasiya kimi salır ora. Yox, da bir dənə saniyə verilməlidir ora. Yox, true verir. Hə, number.
Number verəndə duration vermək olur. Neçə saniyə keçsin. Bir dənə true verəndə səhv eləmirəmsə 1 saniyə götürəcək default üzrə. Amma mən buna məsələn 5 versəm o 5 saniyəyə işləməlidir. Saniyə də yoxsa? Yox, milli saniyə. 5000. Gördünüz, yavaş-yavaş indi gedəcək. Səhərə qədər işləyəcək. Atıram bura, 5 saniyəyə o gedib yerinə düşəcək. Belə. Opsiyalara baxarsınız. Bizim Wi-Fi-nin sürəti kimidir? Özünün metodları var, eventləri var. Məsələn, bax, özünün sort eventi var, stop eventi var, change eventi var. Ən çox istifadə edəcəyimiz event bu olacaq, change. Yəni, bunların hər hansısa birinin yeri dəyişdirsə, avtomatik bu event işə düşəcək. Bu change yəni slide in məna kəsb edir, belə baxanda, hə? Slide, bax, burada sort bunu deyirsən də, yəqin ki. Yox, bayaqları dedin, slide-da. Bayaq da var idi, change var idi orada. Bir də slide var idi, bayaq da iki dənə var idi. Onların fərqi nə oldu, dedim axı. Change elə bir şey yekunu götürür, slide-dəki hər dəfə hərəkət elədiyicəni də götürür. Aysa, indi eyni şey burada da var, sort var, bir də change var. Mən bunu hər dəfə belə dəyişəndə, mouse-u saxlamışam, bıraxmamışam. Bu, hər dəfə bunu scroll eləyəndə, bu sortu xodlayacaq, əgər mən buna nəsə funksiya vermişəmsə. Əgər change-ə funksiya vermişəmsə, o bir dəfə hocam, mouse-u nə vaxt bıraxdım, əgər nəsə dəyişikliyi varsa, onda change xodlanacaq. Elə bə, əgər bizdə real dəyişikliyi varsa, məsələn, bu yer dəyişməni götürüb bazaya salacaq yeni siyahını. Biz onda sortla eləsək, təsə elə hər bir dənə slayda bəlkə 15 dənə ayaqçı göndərəcək. Sortla dəyərimizi götürürük ki. Eyni şeydir, fərqi yoxdur, hər ikisində. Change olandan sonra təzədən bunu cüqəyirlə iç eləyəsən, bu elementlərin hər birini. Sıralamasını yığıb məsibə göndərəsən. Cüqəyirlə orası. Yuxarıdan aşağı for iç eləyəsən elementləri. O demirəm, məsələsin elə acizə məsələn dəyişənə verir, tutalım ki, elə xodunu tutmuşuq, sürüşdürür o ayına bu yana. Xod deyil axı bu. Bu xod deyil, bu eyni tipli elementlərdə məsələn 10 dənə yeşik var. Yeşiklərin sıralamasını tənzim deyirsən. Odur. Elə budur da. Bu eventdə şey soruşur, eventdə şey kimi də klik kimi, klikdə necə funksiya versən? Klik edirsən, funksiyonu açsan, ondan sonra daxil edir. Burada da eyni formada, sən change-sən var. Bax, göstərim. Burada change-ə on-kliklə eləmək olar, on-kliklə. Nəyə, klik eləyəsən ki, sən? Klikdərəm burada, sən. Change əvəzindən bir funksiya yaradım, on-klik funksiyası kimi eyni işi icra eləmək olardı, yəqin ki. Onda gələk, button-ı bir alaq olsan da. Change yazası. Button-a klik vermişdiksən, sən? Hə. Hə, olar. Məsələn, qıraqda bir dənə funksiya yaradır, belə deyə bilərsən. Sən qıraqda bir dənə funksiya yaradırsan, save funksiya. Hə, məsələn, qıraqda bir dənə funksiya yaradırsan, save. Bunun adını bura verə bilərsən, belə də ola bilər. Aysan. Bu da işləyə bilər, best problem. Qeyliyək də, bax. Sortable qoydum. Bu change olan kimi save funksiyasını xodlayacaq. Və save funksiyası məndə yekun ardıcılığı mənə qaytaracaq ki, yekunda elementlər hansı ardıcılıqla yığılır. Onu masivə yığıb ayaqla göndərəcək, tutaq ki, bazaya. Var, son nəticə, bərabərdir masiv. Cüqəyədən ilk necə idi? İqualanmalı. Oraya iç necədən cüqəyədən? Oraya iç. Geçmiş olsun. Yadınıza gəlməyək. Lini götürdüm, sortable-un içindəki lilərin hamısını götürdüm və onları iç edirəm, for iç edirəm yəni. Və masivin içində push edirəm. This.text Sonda da ki... Gördüm. Göndərəcəm. İçi. Hə, göndərəcəm.
Aha. Change onda stop eləyəndə change stop eləyəndə xodlamadı. Bax, burada bir dənə nüans var. Change hər dəfə yer dəyişmə olanda xodlandı. Bu, məsələn, mən mouse-u bıraxmamışam. Gördünüz? Bu keçdə aşağıdakının yerinə change oldu deyə avtomatik xoddadır. Onda bizə lazım olacaq stop. Böyük ehtimal. Ya da ki, update. Update nədir? Update də deyəsən elə change. Update-dir. Hə, update. Update, hələ şeydir, nə vaxt dayanırsan? Hə, dayanır və onda elementin yeri dəyişirsən. Dokumentasiyada elə yazıblar. Yəni, prosto dəyişmədimsə xoddamalı deyil. Bana heç nə dəyişmədim, gördünüz xoddamadı. Yerini dəyişdim, bıraxdım, xoddadı. İyi, yekun nəticə bax, item 2, item 3, item 1. Söndürün də onu. Kodu göndərəcəm. Saniyəni söndürün də, söndürüm söhür. Saniyə yoxdur, yox. Söndürmüşəm. Niyə öl-ölə gedir? Bu onun ki default, bəlkə də defaultunda bir saniyə var ona görə. Revertə bir dənə baxaq. Yox, default false. Scroll, scroll başqa şeydir. Scroll şeydir, məsələn, burada gördünüz, scroll eləyir aşağı. Sağda scroll yarandı, görürsünüz. Olsun. Bizim internet sürətindən olunur. Delaydir bəlkə. Delay da sıfırdır. Bəlkə bizdə ilə gəlir internetə görə də. Yo, məndə də var. Alertə görə olar, yəqin ki. Alertə görə də onda. Yo, yoxdur, heç nə yoxdur. Taxta kimi gedir? Alertə bilək belədi də. Yoxdur, yoxdur. Alertə görə də o, yaxşı getdi. Ortada qalırdı, alert verirdi. Hı-hı. Aa, bunlardan qəşəyin tapışırıqlar çıxacaq, ey. Mən yaxşı olardı ki, biz bu yerin üstündə bir yazdık deyə, sonra yeni tapışırıq verərsən. Yo, mən dedən hiss edirəm, cavi sizin doğrunuz ne dedik gələyə mi da? Gençinə işin edən yerlər, adı onu. Nə var ya bu nəmə? Gençinə işin adı. Cavid darıxın işdi, məhz anlamadım. Suralın qurduğunu gördün, Cavid. Yox. Mindtapın yaradı. Baxmamışsın. Yox, göndərməyib. Xoşuna gəldi, ona gör. Bax. İki dənə disk var, disk atırsan Mindtapını oxuyur. Xorok disk 2. İndi buna dizayn vermək lazımdır. Kaset forması. Xorok olur disk, hə? Sadəcə bir-iki dəlbə vurmaq lazımdır. Mən bunu bu metoddan zadını tam başa düşməmişdim deyə. O disk 1 ilə disk 2 eyni şeyi götürürdü. Value-nu. Yəni, iki dəfə yaradırsan funksiyanın daşı, birin şeyini xodlayır. Belə zor, bunu planşetə zadda əlinə zadına qoyursan, qəşəng proqrama oxşayır. Yaxşı da oldu. Nəsə sual var başqa kimdəsə? Səxavət bir şey, səxavət bir şey soruşum sənə. Bu məsələn inamarkaların magnetofonları rəhbərləri var ha. Onların ki sistemi PHP-lə işləyə bilər. Yox. Mən bir dəfə görmüşəm. PHP verdi. Nə edəsən? Yox, mən görmüşəm bir dəfə. İnternetdə şəkil gördünüz. Swap servisində BMW şey göndərirdi, request. O servis PHP-də yazılmışdı. Yox, BMW. Ondan da savay, mən özüm şəxsən görmüşəm o şeylərdə Ford var ya, o hündür Fordlar var ya, təzə çıxan. Onları da görmüşəm. O necə ki, bizdə saytlərdə error vermir, MySQL-la əlaqə saxlayamayəndə ya da hansısa simvol səhif olanda fatal error. Bazan olsan, bazan verir. Yox, servis maşinə zorla sorğu göndərir, maşin başqa proqramda, nə olsun göndərirlər yenə serverə, post göndərirlər. Maşın sadəcə browser kimi bəlkə işləyir onu. Ay, soyda olar. Ya da ki, ola bilər MySQL-ın errorudur, prosto maşının içində nəsə SQL quraşdırırlar da. Error olaraq eyni error qaydı, nə fərq var, PHP-də də eyni error olacaq. O maşına onsuz da quraşdırmasaydılar,
Onlar necə vahid şəbəkədə icra şey idarə olunardı? BMW quraşdırılıb da ona da. PHP. Çünki PHP-ni hələ yerə quraşdırmaq sərf eləmir. PHP çünki server side-də sən PHP-ni serverə qurursan ki, o PHP-yə eyni anda bir neçə nəfər müraciət edə bilsin. Amma bir nəfər üçün yəni PHP sərf eləməz. Ora sərf eləməz. Ondan sonra Android Custom balaca proqram yazarlar da. PHP sırf olaraq web serverlər üçündür də. Yəni ora eyni anda bir neçə nəfər müraciət edəcək, o hamıya həmin nəticəni, həmin HTML-ı qaytaracaq PHP üçündür. Səhabət, bu bizdə Smart TV var. Mən ona application yaza bilərəm. Nəyə yazmalıyam onu? Məsələn, Android-dir. Bilmirəm hansı dildədir, baxmaq lazımdır. Android-dirsə Java-dır. Azərbaycan dilində. Ümumiyyətlə o tipli şeylərin yüksəliyyəti Java, Xaladinlik, Depalator, Yonzad, hamısı Java ilə baxmışsan. Keçən həkim təsavuşu, bəs şey ne edir, bir sayt yazır. Bir nə dildə yazır, deyir Azərbaycan, Rus, İngiliz. Biz de. Lafımın dilin bir şey verir, ora necə yazacaq ki proqram? Nəsə dostluq var ora? Klaviatura zərb qoşma olur. O proqram, olur, programmatordur. Ya, üstündə yazmaq deyəndəki şey vardı nəsə. Application azadda var store-dan. Məsələn, yerləşdirib oradan içəri çağırıb. Ah, elə application özün store var. Android-də Google store var. Android pasan bir şey. Android SDK bilmək lazımdır, bir də Java bilir. Java öyrənmək istəyirəm. Sizdə nə vaxt başlayır Java dəstələri? Olacaq bak ya. Başı boşluq bir yerdə ödəyə də sahabə. Sən də təzə başla. Sən ağa çoxdur. Heç bir şey imkan versəm. Pazarı öldürmə, məsini qoymurlar. Pazar var ki, ölüsün də. Ölüb də. Əli var, açırsan PSP proqramçısı deyir. Hamı sayt edir. Nəyə sağlaşaq? Bir dənə sual şey yadından çıxmamış. O keçən dəfə imtahan şeylərinə baxdım. Pregmaç olunan pregmaçın fərqi nə idi? Pregmaç ol hamısını tapır, qaytarır adı üstündə. Pregmaç birini tapır, qaytarır birincini. Pregmaç ol hamısını tapır. Yəni məsələn tutaq ki, bizdə bir tərəf böyük. Bizdə bir tərəf böyük. Onun da tapacaq. Onun da tapacaq. Ha. Bizdə böyük tekst varsa, onun içində e-mail axtarırsa. Pregmaç isə birincini tapır. Ya, birini tapır, yoxlayır onu uyğundur, yoxsa yox, onu qaytarır. Birincini tapır da yəqin ki. Ha, ha. Yo, orada oca biz default olaraq birincidir, amma o modifierlar olur, slash-dan sonra qoyuruq, axırda hərif. Səhv eləmirəmsə, böyük U hərfidir. Böyük U qoyanda axırıncını tapır. Böyük U oxuyanda, yoxa böyük U şey idi deyəsən, ən minimum həcmdə axtarır. Məsəl üçün, div yazmışsansa şeyə, pregmaça. Hədə odur da, axırdan axtarır. Əvvəlindən axırına qədər də satış eləyə bilir, normalda axırıncını götürür. U yazanda ən balaca div hansıdırsa, ən tez bağlanan onu götürür. O elə həmin şeyə qədər çıxır da, səhv eləmirəmsə. Əgər e-mail axtarıqsa, ora böyük U qoymuşuqsa, o axırıncı e-mailı bizə verəcək. Əgər prosto U qoymamışıqsa, o birinci e-mailı bizə verəcək. Səhv eləmirəmsə, elədir. Məsəl üçün, A ilə A yazmışıqsa, ta ki, A ilə başlayır, A ilə qutarır. Azərbaycan sözündə Azərbayda ucu şey dayanacaq U ilə verəndə. Azərbaycanlılar dayanacaq. Amma bir dəfə lazım olmuşdu. Nəsəl, şey qutardı dərsimiz. Oldu. Gecəviz qeyrə. Oldu, sağ olun. Taksiyonu yazacaq. Bu faylı da göndərdim. Teşekkür ederim. Pagination köhnü taksiyonu, onu tamamlayın qutarın. Təzə taksiyonu da olacaq. Yaxşı, sağ olun. Oldu, sağ olun. Sağ olun.